Salam, hoş gördük. Yeniden sizinle həmşoğlu okuyum mənim. Həkim psixoterapiyev. Yalan və bədəndir üzrə. Ekspert Elnay Rəhimov Tambovski. Test-test suallar verirlər xüsusilə həkim psixiatrlar tərəfindən, elə psixologlar tərəfindən, ümumiyyətlə ekspertlər tərəfindən ki, yaxşı psixoterapeut olmaq üçün nə etmək lazımdır? Bir-bir bəndlərə, bəndləri sadalayacağım. Beləliklə də suala ətraflı cavab vermiş olacağım. Birincisi, psixoterapeutin çox dərin bir arzusu olmalıdır ki, səmimi şəkildə bir insana kömək etmək üçün. Yəni, o səmimi şəkildə həqiqətən də bir insana kömək etmək istəməlidir. İkincisi, işin texniki məsələləri, bilik, bacarıq, protokolları, güclü bilmə, psixologiyaya aid dərin biliklərə və bacarıqlara praktikaya yiyələnmək. Üçüncüsü, pasiyentin xəstəliyinə qarşı qəzəbli olmaq. Yəni, onu hər an məhv eləməyə hazır olmaq. Və pasiyenti həqiqətən də xoşbəxt görməyə xüsusi bir arzu. Ki, bundan sonra da xarşı pasiyent xoşbəxt yaşasın. Və nəhayət, dördüncüsü, spontanlıq. Hansı ki, ustalıq nəticəsində bu texnikaları, bilikləri, bacarıqları insana uyğunlaşdırmaq. Yəni, bu dünyada 8 milyard insan yaşayır, 8 milyard insanın 8 milyardı öz psixoloji reallığında yaşayır və hər bir insana, hər bir insan üçün fərdi psixoterapiya bir anlamda yenidən kəşf olunmalıdır. Bugünlük bu qədər. Sağ olun.